da demiş ki, Qarabağ Azərbaycandır, İrəvan Azərbaycandır. Və bu video bütün ölkələrə yayıldı və digər xarici ölkədə yaşayan həmvətənlərimiz tərəfindən paylaşıldı və həmçində bunu erməni və erməni lobbiləri olan diasporlar gördü bunu. Və müharibə bitəndən sonra Misir Qasımlı qardaşımız deməli kampaniya yaradıldı və Misir Qasımlı qardaşımız müharibə bitəndən sonra Ukraynaya işləmək üçün getdi. Və deməli təxminən iyun ayında deməli dostu Süphanla bir nəfər erməni mənşəlli İspan vətəndaşına tanış olurlar. Və tanış olandan sonra Misir Qasımlı özünü təqdim edir ki, bəs mən Qarabağ müharibəsi iştahçıyam, qaziyam, bəs videosunu göstərir və orada bir mübahisə düşür. Və bu mübahisədən sonra İspan vətəndaş gedir Ukrayna hüquq-mühafizə orqanlarına şikayət edir ki, bəs belə bir mübahisə olub, belə bir aralarında fikir mübadiləsi yaranır. Və ondan sonra həmən vətəndaş ölkəni tərk eləyir. Yəni hal-hazırda da o adam ümumiyyətcə Ukrayna ərazisində deyil. Yəni müharibədən əvvəl kimsə sual verə bilər ki, yəqin ki müharibə ərəfəsində ölkəsinə qayıdıb. Xeyr, müharibədən çox əvvəl bu adam öz ölkəsinə qayıdıb. Və belə olduğu halda erməni diasporunun, erməni təşkilatının əlinə bir yağlı bir məlumat keçir. Və gedirlər, bu məlumatı qaynaqlandırırlar və həmən bu İspan vətəndaşını müdafiə erməni ilə eyni mövqədə olan jurnalistlərimiz var. Eyni mövqədə çıxış edən jurnalistlərimiz var. Və bir də xahiş edirəm, vaxtı ilə ölkədə güya müxalif olub, sonra ölkədən qaçıb, Ukraynaya sığınan və ölkəmizin, dövlətimizin əleyhinə bu danışan bir neçə məxluqlar var ki, Misir Qasımlıyı müdafiə eləməkdən çəkinir, qorxurlar ki, onları Ukrayna hökuməti Azərbaycana qaytaracaqlar. Çünki onlar özləri vaxtı ilə burada müxalif adı ilə bu ölkədə haqsızlıq işlər görürlər, öz dostlarını, öz əqidə yoldaşlarını satıblar. Və o gün bu insanlar, trollar bu günləri Misir Qasımlı haqqında yalan məlumat paylaşırlar. Və onu da çox təəssüf olsun ki, yenə deyirəm, erməni dəyirmanına stokan və erməni ilə eyni əqidədə düşüncə olan jurnalistlərimiz fəallar paylaşırlar. Amma bunu Azərbaycan xalqı bilir, bilir ki, Misir Qasımlı, həmsinin də bizim Süphan qardaşımız, günahsızdır. Erməni deməli diasporunun və ermənilərin əli ilə o qardaşımız həbs olunub və kim ki Misir Qasımlı qardaşımıza qarşı haqsız danışırsa bilin ki mütləq bir şəkildə erməni ilə eyni mövqədə erməni insanlardır. Bax biz bura təxminən 4-5 təşkilat gəlmişik. Həm bura Qarabağ Qazilər təşkilat gəlib, həm Qarabağ əllərinə qayğı istimabili, fəday təşkilat gəlib, həm gənc Qazilər istimabili, bütün Azərbaycan xalqı siyasi xadimlər olaraq gəlmişik, İsmail nümayəndələr gəlmişik. Biz Misir Qasımlı qardaşımıza azadlıq dəyəcəyik. Azadlıq! Azadlıq! Və biz oğlum Misirin advokatı. Ambusmanımız hara baxır. Və çox üzr istəyirəm. Və biz bunu Ukrayna səfirindən, həmçinin Ukrayna konsulluğundan və bildiyimiz kimi Ukrayna-Azərbaycan dostluq parlamentlər arasında qrup var. Və biz bu qrupun rəhbərlərindən, şəxslərdən xahiş edirik ki, tezliklə, deməli, qürbətdə olan həmvətənimiz, bizim qazimiz, qəhrəmanımız və onun dostu Süphan tezdən Azərbaycana köçürülsün və azadlığa çıxsın. Bu qədər. Mənim oğlumun advokatı da iş barədə nə soruşursunuz, sualınızı vəkil edin. Azadlıq! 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 Bir məlumatı da vermək istəyirəm sizə, üzr istəyirəm, deməli Qarabağ əllərinə qayğı istimai birinin üzvü bu yaxınlardan Ukraynanın müdafiəsi uğrunda şəhid olub. Bax, bu qardaşlarımıza görə Ukrayna hökuməti təəccüb olaraq bizim qazi qardaşımızı tezliklə azadlığa buraxmalıdır. Bəs bir şey də nəzərə almalıdır ki, Rusiya Ukrayna ərazisində soxulanda ilk onu müdafiə edən Azərbaycan xalqı olub, maddi mənəvi olaraq biz Ukrayna dövlətinin yanında olmuşuq. Buna rəğmən onu bağışlamalıdırlar və
ve onu hatta hiçbir sert etme. Sadece fikir mübadelesine göre hakim bu kadar konularıma gelirle çıkartarak 8 yıl bizim kardeş, her kardeşlerimizin tezlikten azarlığa şerriyi fethettiler. Karabağ'ın Kayak İctimai Birliği Adessa'da vurdular 3 gün kaba. Bizim de üzümüzdü. Döyüşlerde. Bizimkiler orada içeri sağlık. Son dokuyacak. Bu vekil danışsın. Bizim istiyorum. Şimdi vekil danışacak. Ve o ağzı göğse o jurnalistlerde de koy ders olsun. Vekilimiz bütün meseleleri detaylarından danışacak. Herkes salamlayıram. Minnettarlığımı bildirirəm. Bura toplaştığınız için bu bizim borcumuzdur hesab edirəm. İlk önce onu bildirmek istiyorum ki vekil kimi ben bunu qeyd edirəm ki bu işte Misir Qasımlı ve Çöpan Quliyev her ikisi tamamıyla günahsızdır. Onlara karşı sürülen ittiham hiçbir sübutla, hiçbir delille sübut olunmur. Bunların hamısı şer böhtandır. Ve her birinizde her halde, hatta bunu apelasiya mahkemesi bile özü təsdiqlədi ki, onlar 18 may tarihinden hazırda həbsdə saxlanılmaları qanunsuzdur. Ama buna bakmayarak gördüğünüz kimi məhkəmə onlara 8 illik azadlıqda məhrum etməklə bağlı cəza tətbiq elədi. Bu qanunsuzluqdur. Biz buna karşı susmamalıyıq, səsimizi eşitdirməliyik. Kimin nə sualı varsa işlə bağlı. Hamza sual verə bilərəm. Jurnalistlərdən xahiş edirəm. Yəni biraz operatif olarak sual edin. Biz benimle siz kardeşimizle grupta TikTok'ta canlı yayında kardeşimizle danışır. Oldu yani onun reportajında. Ki yani o 8 yıl indi mesela şu, neye göre hava yerden hapsi verir buna. Günahsız olan adama 8 yıl neye göre hapsi verir buna. Temmoli'de ki bir tane bir söz deyim de. Bugün onlar bugün bizim Azerbaycan cevap izniyetimiz onlara yardım gönderir. Yani falan dəstək göndərdi də. Nata yani bir dana orada bizim iki kardeşimize 8 yıl iş verir. Ne beyana gönderir. Yaxşı günah var. Məsəl üçün günahı var. Onun üçün olmasa Azərbaycan yox məsəl üçün deyirəm də. Günahı varsa gətsin Azərbaycanda işinə baxsın. Yox cənnətə baxsın. Mən sizə belə cavab verəcəm. Fərqi yoxdur. Azərbaycan fərqi yoxdur. Azərbaycan Ukraynaya yardım olub yoxsa olmayıb fərqi yoxdur. Fərq var ki bunların günahı yoxdur. Onlar her şeyi öğrenmek için. Onlara azalıkta mehter. Biraz sakin olalım. Mısır Qasımlı Azerbaycan'a getirilebilir mi? İhtimal verilir mi? Sakin. Kendimiz cevaplandırsın da. Apeliyasiya verebilir mi? Apeliyasiya verilse işi kaldırabilirler. İş yeniden bakılacak. Seferin numayandası lazım. Ne diz olsun da olmaz. Hani o seferin numayandası. Gelsin bizim. Ama Ermen bir seser diyor. Onun cezası yok 70 milyon Azərbaycan xalqı azad oldu. Çünkü onun vəkili göndərdi ki, vəkil ancaq özünü təmin edir. Mən Ukrayna vəkili olaraq mən Ukrayna şəxsən orada işləyirəm. Hörmətli vəkil deyil. Mənim oğlum. Hörmətli vəkil bir dəqiqə, bir dəqiqə saldıra bilər. Sabah o apellyasiya hazırlanır. Hələ məhkəmə o hakim hələ kağızı verməyib. Heç bir kağızı verməyib. Kağızda yazılmayıb ki, bu ittihamlara görə Misirli Qasıma, Süphan Quliyevə bu işi verirəm. Heç bir kağızda söhbət gedə bilməz. Heç bir qanuna əsasən heç nə yazılmayıb. Siz sözünüzə güvət olaraq, mən bu yaxın zamanda bu iş materiallarını, kimdə ki şübhə var, mən bütün 3 domluq işi mətbuata verəcəm. Hamı özü kim istəyir, girsin, baxsın ki, o işdə hansı sübutlar var. Varsa, orada olan sübutların hamısını yox edəcəm. Ayaq saxlar, dön əsəfini neysəsin? Yox, biz sözümüz olmalı, dön əsəfini neysəsin? Sənə burada olmanı deyirsən, ona çatma. Ana danışma, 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 Sizin narahat olduğunuz məsələlərin hamısı həll olunacaq. Dövlət səviyyəsində köməkli olacaq. Biz Qarabağ Qazilər İctimai Birliyi adından, idarə heyəti adından 6000 üzvümüz var. Onların adından bir məlumat kimi verim ki, Misir qardaşımız vətən uğrunda qeyrətcəsinə vuruşan
qan tökən oğlan. Və dövlət 90-cı ilin müharibəsinin qazisi kimi, 44 günün müharibənin iştirakçısı kimi biz Qarabağ Qaziləri İctimai Birliyi Misir qardaşımız haqqında bunu deyə bilərik. Hər bir Azərbaycan vətəndaşı, xüsusilə o qanı qadanı görmüş hər bir insan Misiri müdafiə eləməli. Bizim dövlət səviyyəsində Ukrayna ilə strateji müttəfiqliyimiz var. Ən pis vaxtımızda Ukrayna bizim yanımızda olur. Ən pis vaxtlarında Azərbaycan dövləti, Azərbaycan xalqı Ukraynanın yanında olur. Düzdürmü? Bəli, bəli. İndi erməni diasporasının, erməni tərəfdaşlarının qurduğu qurama bir işlə Misirə 8 iliş gəlsinlər. Düzdürmü? Bu, beləliklə qutarmayacaq. Mən əminəm ki, Azərbaycan dövləti Ali Başkomandanımız Cənab İlham Əliyev öz təşəbbüsü ilə bu işə müdaxilə edəcək və tezliklə Misir öz azadlığına qovuşacaq. Bəyanat qəbul eləmişik, 6 təşkilatdır. Dünən də bura xeyli adam toplaşmışdı, təşkilatlar toplaşmışdı. Bu bəyanatı Ukrayna səfirliyinə təqdim eləyəcəyik. Və bu müraciətimiz əminəm ki, həm bizim Ali Başkomandana, həm də Ukraynanın prezidenti Zelenskiyə çatacaq. Əmin edirəm ki, sizi çox keçməz. Misir öz ailəsinə, öz anasına. İnşallah. Mən üzr istəyirəm. Bir dəqiqə bir sual verin. Bir dəqiqə. Yox, bir dəqiqə. Siz kimsiniz? Qarabağ Qaziləri İctimai Birliyinin müşaviri. Allah canınızı sağ eləsin. Biz də Qarabağ Qaziləri 1988-ci ildən bu proseslərin içində iştirak edən bir adam kimi. Bu haqsızlıq. Mən də sizin kimi, hamı kimi Ali Başkomandanımla çox hörmətli Dəmir yumruğun müəllifi olan hörmətli prezidentimizdən xahiş edirik ki, bizim balamızı, qardaşımızı orada qoymasın. Əzilməyə qoymasın. Xahiş edirik. Xahiş edirik. Bəli, biz birik. Azərbaycan, böyük Azərbaycan birdir. Bir. Qardaşım, bax, vəkil balamız dedi. Dünən iş verilir, düzdürmü? Bəli. O müəyyən bir müddət lazımdır. 3 gün, 5 gün, bir həftəkə apellyasiya verir. İnanın ki, apellyasiyadan sonra bu işə təzədən baxılacaq. Bu uydurma cinayət işi ləğv olunacaq. Əla. Misir balamız tezliklə vətəninə qayıdacaq. Bəli, biz onu istəyirik. Qoy sözüm desin. Dayan, qoy sözüm desin. Bir dənə. Bir dənə. Bir dənə. Bir dənə. Bir dənə. Arkadaş bir dakika. Tamam, gol desin. Bir dakika bir söz. Zaman filizler. Ukrayna Emir Sefir iyi çıksın da karşımıza.